Səbail rayonunda Hacı Zeynalabdin Tağıyevin heykəlinə zərər vuran şəxslərə cinayət işi açılıb. Bu barədə Qaynar TV-yə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bununla əlaqədar Səbail rayon polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində əməliyyat törətməkdə şübhəli bilinən şəxslər 1991-ci il təvəllüdlü Vüqar Tağzadə və 1996-cı il təvəllüdlü Allahverdi Məmmədli müəyyən olunaraq saxlanılıb. Qeyd olunan hərəkətlərdə xuliqanlıq, tarix və mədəniyyət abidələrini qəsdən məhv etmə və ya körlama əməlinin tərkib əlamətləri olduğundan fakta görə Səbail rayon polis idarəsi istintaq şöbəsində cinayət məcəlləsinin 221-ci xuliqanlıq və 246-cı maddələri ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Xatırladaq ki, sosial şəbəkələrdə xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin Bakıda ucaldılan abidəsinin zədələnməsi barədə görüntülər yayılmışdır.